Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'de dağıntılar altında kalanların xilas etmə əməliyyatları devam edir. Baku ve Türkiye kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, zəlzələnin ən çox təsirli olduğu Hatay bölgəsində xilas edicilər ata və az yaşlı qızım bina uçqunundan qurtarmağa çalışıblar. Ata qızının dağıntılar altından çıxarıla bilmədiyini gördükdə beton piltələr arasında qalan qolunun kəsilməsinə razı olub. Atanın qızının xilası üçün öz qolunu fəda etməsi ətrafdakı hər kəsi kövrəldib.